Hər vaxtınız xeyir, əziz Empa TV izləyiciləri. Hər birinizi salamlayıram. Gəlin, ilk xəbərimizə keçid edək. Bakının Xəzər rayonu ərazisində yol nəqliyyat hadisəsi baş verib. Akuesin məlumatına görə, hadisə Şüvəlan şosəsində qeydə alınıb. Avtomobillər toquşub və nəticədə maşın 2 dəfə aşıb. Avtomobilin sürücüsü xəsarət alıb. Hadisə zamanı nəqliyyat vasitələrinə ciddi ziyan dəyib. Bu tip toquşmaların qarşısını almaq üçün sürücülər maksimum dərəcədə diqqətli olmalıdırlar. Ancaq təəssüflər olsun ki, dəfələrlə özüm də bu hadisə ilə qarşılaşıram ki, heç kim qaydalara riayət etmək istəmir. Avtomobillər nə piyadalara yol vermək istəyir, nə də ki, boş ərazidə maşını sürmək istəyir. Odur ki, yolların təhlükəsizliyi bizim əlimizdədir. Gəlin diqqətli olaq ki, bu tip faciələrin də baş verməsinin qarşısı maksimum dərəcədə alınsın. Diqqətimi çəkən növbəti xəbər başlığını sizin nəzərinizə çatdırmaq istəyirəm. Lentas xəbər verir ki, kəndlərdə eyni müəllim bir neçə fəndən dərs deyir. Bu xəbər iki problemi ortaya qoyur. Birincisi, müəllim təhsilini almadığı bir fənni tədris edir. İkincisi isə, bu fənnin peşəkarı olan müəllimlər vakant yer tapmadığına görə işsiz qalırlar. Bəs buna görə kimlər məsuliyyət daşıyır? Hər iki problem şagirdlərin təhsilinə ciddi şəkildə mənfi təsir göstərir. Təhsil elə vəziyyətdədir ki, onsuz da heç danışmağa da dəymir. Bir də bu cür addımlarla təhsilimizi daha da korlamayın. Kartdan karta pul əməliyyatına görə 6000 manat cərimə tətbiq olunacaq. Qafqazinfo yazır ki, nağdsız vəsaitin qəbul edilməsi yalnız post-terminal vasitəsilə həyata keçirilməli, bu zaman vətəndaşlara post-terminalın qəbzi ilə yanaşı nəzarət kassa aparatının çeki də təqdim olunmalıdır. Dəfələrlə edilmiş xəbərdarlıqlara və aparılan məlumatlandırılma işlərinə baxmayaraq, qeyd olunan qanuna zidd hallar hələ də davam edir. Buna görə də bu tip addım atıldı. Belə ki, birinci halda bu hadisəyə yol verilərsə 1000 manat, ikinci dəfə 2000 manat, üçüncü dəfə isə 6000 manatdan çox cərimə tətbiq olunacağı gözlənilir. Cərimə tətbiqləri vacibdir, ancaq vətəndaşların hüquqlarının qorunması da vacibdir. Vətəndaşlar əvvəldən qanunu düzgün şəkildə riayət etsəydilər, heç cərimələr də tətbiq olunmazdı. Hətta belə görünür ki, bu vəziyyətdə elə cərimələrin tətbiq olunması daha məqsədə uyğundur. Unikal.az yazır ki, yağan yağış nəticəsində iki insanın dünyasını dəyişdiyi Sabunçu körpüsünü yenə su basıb və bununla da nəqliyyat vasitələrinin tunelə girişi dayandırılıb. Gəlin, biz buna artıq Sabunçu körpüsü yox, Sabunçu gölü deyək. Çünki eyni ərazidə ikinci dəfədir ki, bu hadisə baş verir. Düşünürdüm ki, ən azından iki insanın həlak olması hadisəsi müvafiq tədbirlərin həyata keçirilməsi üçün olduqca yetərli səbəb idi. Ancaq görünür ki, bu hələ də bəzi qurumları narahat etmir. Növbəti diqqətinizə çatdırmaq istədiyim xəbər, Bakıda ilk dəfə ödənişsiz parklanma yerləri təşkil edilib. Banker.az saytı xəbər verir ki, Ayna tərəfindən paytaxtın Mikail Hüseynov və Aqil Quliyev küçələrində 9 məntəqə üzrə 94 parklanma yeri təşkil edilib. Ödənişsiz parklanma yerlərinin təşkili istiqamətində işlər davam etdirilir. Az qala havanın da pulla alınacağı bir dövrdə düşünürəm ki, xoş bir xəbərdir. Şəxsən mənim də çox qarşılaşdığım hallardan biridir. 5-6 dəqiqəliyində hansısa müəssisəyə girib çıxmaq istəyirsən, həmin dəqiqə səndən parklanma pul tələb edirlər. Ümumi prinsipləri deyə bilmərəm, ancaq mənə görə bu heç də doğru addım deyil. Artıq 3 aydan çoxdur ki, Bakının 28 may stansiyasında baş verən təmir bərpa işləri başa çatdırılıb. Bakuez xəbər verir ki, burada meydanla yanaşı ətraf ərazilər də abadlaşdırılıb və ağaclar əkilib. Şəhər sakinlərinin istirahəti üçün hər cür şərait yaradılıb. Hadisənin nisbətən görünməyən tərəfi 3 ay ərzində təmirin sakinlərə yaratdığı çətinlikdir. Odur ki, bu həftənin ən çox gözlənilən xoş xəbərlərindən biri oldu. Son xəbərim isə həftə ərzində havanın necə keçməsi barədə olacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aylıq yağıntının miqdarı əsasən iqlim normasına yaxın, bəzi ərazilərdə isə normadan bir qədər çox olacağı ehtimal olunur. Noyabr ayının ilk günlərində ölkə ərazisində hava şəraitinin nisbətən sabit, əsasən isə yağmursuz keçəcəyi gözlənilir. Havalar biraz da yağmurlu keçsəydi, Bakı da İspaniyanın gününə düşəcəkdi. Əziz Bakı xalqı, artıq rahatlıqla maşınınızı da sürə bilərsiniz, körpülərdən də keçə bilərsiniz. Bu həftəlik bizdən xəbər bu qədər. Əgər sizin də xəbəriniz varsa, qeyd etdiyim WhatsApp nömrəsi ilə əlaqə saxlamağı unutmayın. Hələlik, gələn həftə görüşmək ümidi ilə.